Bu ildən etibarən Səhiyyə Nazirliyinin Səhiyyə Sisteminin Transformasiyası çərçivəsində əczaçılıq sektorunun rəqəmsallaşdırılması layihəsində elektron epikriz, təqib və izləmə sistemi, elektron resept sistemi və mobil tətbiqləri istifadəyə verilib. Bu informasiya sistemləri əczaçılıq sektorunun rəqəmsallaşdırılması tədbirləri çərçivəsində dərman vasitələri haqqında qanuna edilən əlavə və dəyişikliklərə uyğun olaraq hazırlanıb. Dərman preparatlarının elektron reseptlə istehlakı barədə Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının rəhbəri Azər Xudiyev danışıb. Elektron sahiyyənin tətbiq olunması inkişaf etmiş ölkələrin hər birinin getdiyi bir yoldur. Müasir Azərbaycan dövlətinin də sözsüz ki, bu yolda addımlaması labüddür. Belə ki, bir çox sahələr kimi səhiyyə sisteminin çox mürəkkəb və mütəşəkkil qurumları olduğuna görə və onları idarə etməsi üçün mütləq elektronlaşmalıdır. Network sisteminin daha mükəmməl qurulması vacibdir. Elektron səhiyyə sistemində elektron reseptlərinin idarə olunması bir neçə subyektlərin iştirakı ilə həyata keçiriləcəkdir və onların hər birinin sözsüz ki, maraqları nəzərə alınıbdır bunun üzərində. Yəni, maraq subyektləri dedikdə burada birinci dövlət, ikinci vətəndaş və şirkətlər, ixalçılar və digər qurumlar iştirak edə bilərlər bu subyektlərin sıralamasında. Azər Xudiyev elektron reseptlərin tətbiqinin ölkəmizin səhiyyə sferasının idarə etməsinin daha mütəşəkkil ola biləcəyinə diqqət çəkməklə yanaşı, elektron resept sisteminin və mobil tətbiqinin vətəndaşlar üçün müsbət və mənfi tərəflərindən də bəhs edib. Vətəndaşın marağında olan yüksək keyfiyyətli məhsul almaqdırsa, əczaçı artıq o reseptdə təyin olunan tərkib əsasında onun rəfində olan məhsulları təklif edəcəkdir. Burada sözsüz ki, azad bazar iqtisadiyyatını nəzərə alaraq, əgər vətəndaş özü seçim edə bilər ucuz məhsulunu həmin tərkibdə və yaxud ki, Avropanın daha brand məhsullar, orijinal məhsullarını almaqdırsa, artıq seçim edə biləcəkdir. Amma əgər əczaçı onun haqqında xəbər verərsə ki, belə bir keyfiyyətli məhsullar var bizdə, həm misal üçün ucuz məhsul olaraq 3-cü dərəcələnmiş və yaxud da 4-cü dərəcələnmiş Hindistan və Çin istehsal olan məhsulları aşağı qiymətlə hesablanır tarif şurasında, onları təklif edə bilər, amma misal üçün əgər Avropa bahalı orijinal dərmanları yoxdursa rəfində, onları göstərməyəcəkdir vətəndaşa və seçim verməyəcəkdir. Hansı seçimi özü məqbul bilirsə vətəndaşa, onu verəcəkdir. Və bu mənada vətəndaşlardan mütləq ki, suallar verilməsi ki, daha keyfiyyətli, daha yüksək texnologiyası olan istehsal ölkələrinin məhsulları varsa, mütləq ki, onları soruşmalıdır. O soruşulmazsa gələcəkdə, ola bilər ki, hansı rəfdə məhsul varsa, onu əczaçı təklif edə bilər alıcıya. Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının rəhbəri səhiyyə sahəsindəki innovativ tətbiqlərin əczaçı sahibkarların fəaliyyətinə təsirindən də söz açıb. İlkin addımlarda bir transformasiya sistemi olduğuna görə daha çox zərbələr əczaçılıq şirkətlərinə və ixalçılara dəyəcəkdir. Əczaçılar üçün müsbət yeganə həllərdən ibarət ondandır ki, əczaçılar artıq hər bir şirkətin eyni təkrarlanan tərkibdə olan məhsulunu rəflərdə saxlamayacaqlar. Özləri düşünürlərsə, biri keyfiyyətli Avropa məhsulu və büdcəyə uyğun olaraq aşağı büdcəli məhsul saxlamaqla özlərinin yatırımlarını, əczaçıxanadakı olan yatırımlarını maksimal səmərəli eləyə biləcəklər bu mənada. Bu günlərin bəlkə də eyni tərkibdə olan 10-15 hətta məhsul var ki, eyni tərkibdə olmağına baxmayaraq, reseptlərdə gəlinən brend antlarına görə o məhsulları mütləq ki, rəflərdə saxlayırlar. Bu sözsüz ki, iqtisadi cəhətdən əczaçılar üçün sərfəli deyil. Amma artıq iki seçim verə bilərlər, ucuz və yaxud da ki, bahalı istehsal sahələrindən gələn məhsullar, yəni Avropa məhsulları, Amerika məhsulları. Sonda Azər Xudiyev elektron resept tətbiqindən istifadə edənlərin mövcud qaydalara riayət etməsinin vacibliyinə diqqət çəkib. Xatırladaq ki, elektron resept sistemi ölkəmizdə 2024-cü ildən etibarən əhalinin geniş istifadəsinə verilib. Bu ilin yanvar ayının 25-dən etibarən isə Səhiyyə Nazirliyinin rəsmi internet portalında elektron resept linki istifadəyə verilib.